Bugün vətəndaş Rəqsanə Mehdiyeva prezident aparatı qarşısında tək adamlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə ayrıldığı həyat yoldaşından az yaşlı qızının alınıb ona verilməsi üçün məhkəmə qərarı olsa da icraçı qərarı icra etmir. Təfərrüatlar video reportajda. Mən Mehdiyeva Rəqsanə Seyidqızı 1993-cü il təvəllüdüm. 2014-cü ildə keçmiş yoldaşım Mehdiyeva Zakiroğlu ilə ailə həyatı, rəsmi olaraq ailə həyatı qurdum. Bizim ailə həyatımızdan 2015-ci təvəllüdlü Mehdiyeva Zəhra, Sənan qızı və 2016-cı təvəllüdlü Mehdiyeva Mədinə, Sənan qızı adlı iki evladımız dünyaya gəldi. 2019-cu ilin avqust ayında yoldaşım və onun ailəsi məni gecə evdən qovdular. Az yaşlı qızım Zəhranı isə mənə vermədilər. Mən də məcbur qalıb 2019-cu ilin sentyabr ayında Xəzər rayon məhkəməsinə nikahın pozulması və az yaşlı qızlarımızın mənim himayəmdə qalması üçün müraciət etdim. Xəzər rayon məhkəməsi hakim Hüseyin Hüseynli yanvar ayının 2020-ci il tarixdə mənim ərzəmi tam təmin etdi və qarşı tərəf apellyasiyaya bir də kassasiya şikayəti verdi Ali Məhkəməyə, lakin qüvvəsini Xəzər Məhkəməsinin qanunu öz qüvvəsini saxladı, şikayət təmin edilmədi. Məni bura gətirən səbəb Xəzər ayın məhkəməsi hakim Hüseyin Hüseynli yanvar ayının 29-unda 2021-ci il tarixində icra vərəqəsini Xəzər ayın icra və probasiya şöbəsinə yönətdi. Mənim işim iki icra məmuruna, baş icra məmuru Mübariz Abbasova və Şəfəq Neymətzadəyə təhvil olundu. Lakin nə qədər şikayət etsəm də mənim şikayətim var. Yox, çəkiş olmaz ümumiyyətlə. İcazəsi var çəkişim, yox. Mən hüquqma hakim mən istəməliyəm. Polisin qanunu tələbinə riayət eləmiş hal-hazırda. Lakin Xəzər rayon İcra Probasiya Şöbəsinin rəisi İdris Həsənquliyev heç kimi sahibi, çünki Fikrət Məmmədovun xalası oğludur. Buna görə də görüş almışam, görüşü belə Şəfəq Neymətzadə 3 aydır yerinə yetirmir. Xahiş edirəm, mən sözümü deyim, mən artıq bilmirəm nə edirəm. 2 ildə evladıma riayət eləmirsiniz. Mən deyirəm, dövlətə qarşı çıxmıram, mən sadəcə icraçılara bağlı sözümü deyirəm. Mən qədər şikayət edəcə, sənə kim baxmır? Zəhmət olsun, keçin. Mən deyirəm axı, mən sözümü deyirəm, mən bəlkə sözümü prezidentizə çatdırdım. Heç bir ədliyyə naziri Fikrət Məmmədovun qohumu İdris Həsənqulev bu vaxt ərizələrə baxmır. Xeyr olun, mən uşağımı görmək istəyirəm. İcradan, xeyr, hər dəfə mən eyni sözü işləyirəm, amma heç kim mənə kömək olmur. Mən vermişəm, gələ mən özümü öldürəm, ondan sonra mənim həyatım işıqlansın. Ya insan zadın oldu, bu qədər də uğurlar tatlanmaz. Mən kürdü bu yollarda sürünürəm. Mən qıraqdayım zaten, yolun ortasında deyirəm. Mən sadəcə haqqımı tələb edirəm. Bu icra, inansız bütün ölkədə güdür. Mən tək deyiləm, hara gedirəm şikayətə. Hərkəsin bir dənə şikayət yazdığı icraçılardır. Hamı məhkəmələrdən razıdır ki, qanunu qərar verir. Amma bu icraçı öz başlanığı artıq hamı canından bezdirir. İdris Həsənqulyev Xəzər rayon İcra Probasiyanın rəisi Ərliyyə naziri Fikrət Məmmədovun xalası oldu. Və ona görə də nə İdris Həsənqulyev, nə də onun icraçıları Şəfəq Neymətzadə, bəli, Şəfəq Neymətzadə heç kimdən çəkinmir. Heç kimdə saymırlar bu ərizələr. Yəni bu işə baxılsın, rəhbərlik göndərilsin, təşkilata möhtərəm prezidentimiz Mehriban xanımımız bu işlə maraqlansın, nəzərə alsınlar. Ya bu ölkədə artıq inansın mən tək deyiləm, yüzlərlə insan var icraçılardan şikayətdir. Hər kəs bir-birini süründürür öz mənafiələrinə görə. Bu sadəcə məhkəmə qərarlarına hörmətsizlik, vətəndaş hörmətsizlik deyil, Azərbaycan dövlətinə hörmətsizlikdir ki, məhkəmənin verdiyi, Azərbaycan dövlətinin qoyduğu qanunları, məhkəmənin verdiyi qərarları icra etmirlər.
və vətəndaşı dövlətdən narazı salırlar. Bu isə yol verilməz. Baş idarəti cənab İlqar Cəfərovun qəbulunda oldum. Bütün sənədlər, sübutları apardım, danışdım. Heç nə dedi ki, hə, işinizə baxılacaq. Hələ də 2 ayda da baxılır, yenə də baxılır, heç bir nəticə yox. Axırıncı dəfə icraya gətirirlər. Heç nə, həmişə kimi tamaşa qururlar. Uşaq binaya girməmişdən başlayıb qışqırıb bağlamağa. Mən 4 saat uşaqla görüş almışam, halbuki icra olunub mənə verilməlidir. İcra qalsın, yəni həftədə bir dəfə bazar günü Yasamalda Mərdəkənə gəlirəm ki, 4 saat mən uşağımı görüb, heç 4 dəqiqə mən uşağın üzünü normal görə bilmirəm. Uşağın sizdə qalmasıyla bağlı məhkəmə qətnaməsi var, yoxsa otaqda qalmasıyla bağlı məhkəmə? Xeyr, demirəm, 3 instansiya, Xəzər məhkəməsi, apellyasiya, Ali məhkəmə qərar verir ki, uşaq atadan alınsın, az yaşlı qız uşağı. Mənə və bacısının yanında böyümək üçün qəyyumluqdan belə rəy verilib. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.